Salam dostlar, bugün bir kanalımızda ilk yaşayırıq. Çünkü ilk dəfədir ki, mənim bu otaq studiyama canlı qonaq dəvət eləmişəm, yəni online deyil. Bu, Beyrək Tərlansoydu, İstanbul Universitetində politologiya ixtisas üzrə doktoranturada oxuyur. Çox maraqlı da bir elmi mövzusu var, identiklik məsələsi ilə bağlıdır və Azərbaycanda modernləşmə proseslərindəki identiklik, burada qərb identikliyi ilə bağlı çıxan problemlər, biz bir-iki dəfə söhbət eləmişik, çox maraqlı məsələlər var burada. İdentiklik məsələsi fəlsəfədə yetərli qədər maraqlı olmağa başlayıb. Freud'in adına çıxarırlar bu anlayışın popülərləşməsini və bəlli olur ki, insan dünyanı dərk eləmək üçün ta keçmişdən özünü nə iləsə identikləşdiribdir. Məsələ, keçmiş tayfalar olub, onlar birisi özünü qurtla identikləşdirib, digəri özünü ayıla identikləşdirib, bir başqası aslanla, bir eləsi olub balıqla identikləşdirib. Yəni, qədim dövrlərdən etibarən insanlar, insan tayfaları özlərini bu və ya digər heyvanla identikləşdirirdilər ki, kimliklərini dərk etmiş olsunlar. Bu biraz qəribə gəlir. İnsan özünü niyə başqa birisi ilə identikləşmə dolayısıyla dərk etmiş olsun ki? Nə isə bir yardım lazım olur insana. Yəni çöldən yardım lazım olur ki, içini dərk eləsin. Bəlkə bu identikləşmə o qədər də doğru olmaya bilər, amma o sonuçda fərdlərin özünü dərk etməsinə kömək eləmiş olur. Əgər identiklik obrazı bu və ya digər millətlə ya insan birliyinlə doğru seçilməyibsə, tarix ona korreksiya verəcək. Amma məsələn, deyəlim ki, Rus xalqı özünü aylarla identikləşdirir. Bunun da yeri var, çünki onların ən böyük dahiləri, Tolstoylar, ondan sonra Dostoyevskilər, Turgenevlər, Qançarovlar təsvir eləyərkən görüblər ki, Rus xalqı biraz belə tənbər xalqdır, az aktiv xalqdır, hər halda almanlardan fərqlənir. O yüzdən bu xalqa da özünü dərk etmək üçün bir obraz lazım idi ki, hə, biz düzdür, bəlkə o qədər aktiv deyilik, amma biz ay kimi güclüyük. Hə, məsələn, türklər də özlərini qurda bənzədiblər, bu da onların özünü dərkinə yardım edib bir zamanlar. Bir də fəlsəfədə belə bir məşhur ifadə var, Johnson'ın yuxusu, mən xatırlayırsammı? Johnson Daosizmin ən böyük nümayəndələrindən sayılır, Lao Tzu'dan sonra. O bir dəfə yuxudan oyanır və tələbələrinə deyir ki, çox deyir, qəribə yuxu görmüşdüm. Yuxuda görürəm ki, kəpənəyəm, sonra birdən uçuram orada bir gülün üstündən, o bir gülün üstündən, sonra birdən yuxudan ayıldım. İndi yuxudan ayıldım, gördüm ki, Johnson'yam. İndi tam anlamıram, mən Johnson'yam, yuxuda gördüm ki, kəpənəyəm, yoxsa kəpənəyəm, yuxumda görürəm ki, mən Johnson'yam. Yəni, insanın əgər yaddaşını silsək ki, o kimdir? Yəni, onun kimliyi, identikliyi onun yaddaşında oturubdur. Onun yaddaşını silsək, o tamam köməksiz qala bilər. Yəni, bu insan şuurunun özünü dərkinə doğru addım atdığı yollardan birisidir. İdentiklik aramaq və heç də pis bir şey də deyil mənim düşüncəmcə. Beyrək, xoş gəlmişsən bizim studiyaya. Xoş gördüm. İndi sənin fikirlərini almaq istəyirəm. Bu mövzu ilə bağlı səni öz işində nə maraqlandırır məsələn, nələr barədə danışmaq istəyirəm? Müşməm, çox sağ olun məni dəvət etdiyiniz üçün. Yəni, mövzum sizin üçün də maraqlı olduğu üçün məni dəvət etmişsiniz. Mən də çox sevinirəm ki, ilk dəfə də sizin studiyanızda ilk qonaq mənəm. Bunu yaratmış olduğu bir sevincisi var. Mövzumuzla bağlı, yəni mənim maraqlandıran oldu ki, niyə məhz deyək ki, Azərbaycanda ilk dəfə milli kimlik məsələsi, identiklik məsələsi Axundovdan başlayır. Niyə Axundov üçün bir maraq dairəsi oldu ki, Azərbaycanda milli kimlik məsələsi şərqdən qurtulub qərbə doğru yönəlməklə öz yolunu, öz sonunu tapa bilər. Yəni, o bir problemdir. Axundzadənin gözündə bu milli kimlik məsələsi bir problemdir. Və bizim qurtuluş yolumuz məhz qərb dəyərlərinə arxalanmaqla ola bilər, deyir.
Məsələn, biz bunu Axundovun dil reformlarını görə bilərik. Axundovun yazmış olduğu dramlarda görə bilərik. Axundovun Həkim Yun dediyi filosof David Hume yazmış olduğu məktubda görə bilərik. Və yaxud da Şərq despotizminin, yəni iqtidar, hakimiyyət, dövlət məsələlərinin yeni bir formasını təklif etməyini görə bilərik. Axundov üçün bu problemdir. Problem varsa onun həll yolları var. Axundov üçün də bu həll yolu məhz qərb dəyərlərini arxalanmaqla, qərb tərzində bir kimli forması mənimsəməklə həll ola bilər. Beyli, məncə biz Qarabağ müharibələrinin bizim kimliyimizə nə təsirləri olubdur? Bəlkə onlardan danışırsınız. Deyim, Müşün bəli, məsələn, mən düşünürəm ki, yəni, bu mənim öz fikirlərimdir. Və yaxud oxuduqlarımdan çıxardığım nəticə budur ki, birinci Qarabağ müharibəsi Azərbaycan millətində formalaşmış bir identikasında bir travma formalaşdırdı. Travma nədən ibarətdir? Yəni, bunu biz elmi dildə müharibə siyasət deyirik, müharibənin yaratmış olduğu kimlik forması deyirik. Birinci Qarabağ müharibəsi bizim özümüzdən daha zəif olan ermənilərə məğlub forması olmamız. Təbii ki, bunun arxasında dayanan bir Rus faktoru var. Biz onu qəbul edirik. Yəni, güc olaraq faktoru var. Siyasi dəstək faktoru var. Bizim təklənməyimiz, iki Ruslar və erməni tərəfindən təklənməyimiz, orada bir Xocalı faciəsi kimi faciəni yaşamağımız, bu soyqım yaşamağımız. Bizdə bir 30 illik bir biz məğlubuq, biz artıq Qarabağı ala bilməyəcəyik. Amma bununla paraleldə də bizim gənc nəsildə tam əksinə Qarabağ bizimdir. Burada təbii ki, bizim gənc nəslin valideynlərinin böyük bir təsiri vardır. Yəni, yox, Qarabağ bizimdir, biz orada. Çünki bizim hər birimizin evimizdə, ailəmiz, bizə heç yox, bizim onların xatirəsi vardır Qarabağ bağlı. Bax, gözləmək olardı ki, ikinci nəsil ki doğulub, Qarabağı heç görməmiş Bəli. İnsanlar ki doğulub, onlar unudacaqlar. Amma tam tərsi oldu, onlar üçün Qarabağ bir arzuya dönüşdü. Yəni, şəhid oldular gənclər Qarabağdan ötürü düşünmədən. Güllərin altına getdilər. Yəni, nə cür bir kimlik formalaşdı onlarda bu birinci Qarabağ müharibəsindən sonra? Bəli, bu kimliyin formalaşdırmasının, deyək ki, bu ikinci Qarabağ müharibəsinə qədər dövlətin həyata keçirdiyi siyasətin əsasında dayanan nə idi? Məhz Qarabağ. Vacib prioritet məsələ Qarabağ məsələsidir. Unudulmamalıdır. Bu bizim torpağımızdır. Bu ailə, bağça, məktəb, universitet və digər iş sahəsində. Hər kəs yalnız bir düşüncə düşünürdü. Qarabağ əgər bizimsə, niyə almırıq? Bu 30 il ərzində, 30 il ərzində formalaşdırmış bir düşüncə idi. Bu da təbii ki, bizim milli kimliyimizə oturuşan bir, identikamızı formalaşdıran bir şeydir. Travmadan qurtulub, biz zəfər saxlamalıyıq, bu travmanı aşmalıyıq. Bu sanki bir uşağın uşaq vaxtı almış olduğu travmanın böyüyəndə, onun həyatında yaratdığı bir çalxantıdır. Siz bunu daha yaxşı bilirsiniz. Freudun da dediyi kimi, bizim həyatımızda nə baş verirsə, məhz uşaqlığımıza qayıtmalıyıq. Lazım gəlsə ana məhrəminə qayıtmalıyıq. Orada nəsə baş verib, ora qayıtmalıyıq. Bəli, bizə yaratmış olan o travma, birinci Qarabağ müharibəsi biz yaratdı o travmanı. Çünki biz məğlub olduq. Özümüzdən zəif olan erməniyə məğlub olduq. Torpağımızın 120-sini itirdik və qaytarma istəyi ilə alışıb yanırıq, amma qaytara bilmirik. Biz daimi gözlürdük, bir şey gözlürdük. Nəyi? Məhz sizin o dediyiniz o gənc nəslin unutmaması məsələsi. Yaxşı bir söz eşitdim. Bir rap vardı, bəlkə tənəsi gənc bir epi deyə bir rap verdi. Özü də ikinci Qarabağ müharibəsinin tankist olaraq, yəni tankist minatanda o deyir ki, tarix bilməyən gənclər özlərinin şəhidliyi ilə tarix yazdılar. Həqiqətən də bu iki cümlə böyük bir cümlədir. Çünki bu adamlar bəlkə də araşdırsan, heç bəlkə də tarixin nə olduğunu bilmirlər. Bəlkə də heç onlar Qarabağın işğal olunmuş torpaqlarının tarixi şəcərəsini bilmirlər. Hansı tarixdə işğal olunub, hansı gün tarixdə işğal olunub, nə qədər şəhidimiz olub, nə qədər veteranımız var, bilmirlər. Amma onlar üçün bir abuva vardı. Biz Qarabağı geri almalıyıq. Qarabağı necə almalıyıq? Vuruşaraq, qan tökərək, şəhid olaraq. Ən maraqlısı odur ki, Azərbaycan sekulər dövlətdir. Azərbaycanda tolerantlıq daha üstün mövqe tutur. Azərbaycanda dövlət və din işləri tam fərqli həyata keçirilir, amma hələ də Azərbaycanda şəhid olmaq ən böyük bir zirvə olaraq qəbul edilir. Bunun özü də Azərbaycanda milli kimliyin formalaşmasında önəmli rol oynayır. Biz bunu heç də İranla bağlamırıq. Tam əksinə dövlətin həyata keçirdiyi bir hissəsi olaraq görürük. Burada həm də multikultural dəyərlərin də önəmi var. Biz gördük ki, məsələn, Azərbaycanda heç də hamının düşündüyü kimi türk talış, türk ləzgi, türk avar ayrımı yoxdur. Belə bir diskriminasiya anlayışı yoxdur. Tam əksinə biz bunu YouTube-da da, internetdə gördük ki,
Talışlar olsun, Udinlar olsun, yeniden bir Albert Agunov kimi Yahudi balları olsun, çıktılar ve dediler, Ruslar olsun, bizim vatanımız olan. Dediler ki, bəli, Azban bizim neyimizdir, torpağımızdır. Bura bizim vətənimizdir. Yani vahid bir Azərbaycan kimliyi var. Bəli, mən tezimdə də bununla bağlı ikinci bir hipotezi irəli sürdüm ki, Azərbaycanda gələcəkdə formalaşması olan əsas kimliyin forması vətən kimliyidir. Bunu misal olaraq da məsəl Atatürk'ün, irəli sürdüyü o Anadolu bizim vətənimizdir, biz buranı qorumalıyıq. Bura bizim son məntəqəmizdir. Buradan çıxış yoxdur. Eyni Azərbaycanda bizim Azərbaycan bizim son məskənimizdir. Biz buradan gələsi deyilik. Bura bizim dedemizin, babamızın, atamızın ve bizim torpağımızdır. Ve biz heç bir karşı torpağımızı geri veren deyirik. Bu bizim kimliğimizi formalaşdırır. Biz buna bura qan tökmüşük. Birinci Qarabağ müharibəsində olabilsin ki, lazımı olan maddi texniki ve hərbi təsisatımızın olmaması ve siyasi desteğimizin azlığı üzbatından biz məğlub olmuşuq. Ama ikinci Qarabağ müharibəsində biz həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən, həm də dünya miqyasında, beynəlxalq müstəvidə hüquqi cəhətdən biz haqlıydıq. Haqlı olduğumuzu da istər siyasi cəhətdən, istər hüquqi cəhətdən, həm də müharibə şəraitində, istər həm də millət olaraq sübut etdik. Biz cəmiyyət olaraq, millət olaraq hər sahədə haqlı olduğumuzu və buna qadir olduğumuzu şəhid olanlar, qazi olanlarımızın sayəsində bütün dünyaya sübut etdik. Bu, inanıram ki, gələcəkdə Azərbaycanda yeni bir kimliğin formalaşmasına, məhz vətən kimliyinin formalaşmasına səbəb yaradacaq. Müşünürəm, onu da deyim ki, əslində vətən kimliyi heç də yeni bir kimlik forması deyil. Bu, məhz Fransa Burjuva İnqilabından sonra Fransız filosoflarının irəli sürdüyü bir kimlik formasıdır. Fransız vətəni deyə. Orada artıq vətəndaş anlayışı önə çıxır. Bu, ya vətən kimliyi həm də bir qəlb dəyərdir. Siz bu qəlb dəyərləri haqqında nə düşünürsünüz, necə düşünürsünüz? Qərb dəyərlərin şərq dəyərləri olan müstəvisində qarşılaşdırmalı nə deyə bilərsiniz? Millətlərin identikliyi insanların dil, mədəniyyət, inanc və vətən birliyi əsasında formalaşır da. Amma indi belə bir eksperimentlər görürəm, belə bir şey görürəm ki, insanlara sanki baskı yapırlar ki, tez olun uzun minillik identikliklərinizdən, mədəni tərcihlərinizdən imtina eləyin, dönün hansısa ağılların istədiyi o müasir insana dönüşün. Yəni bu baskı ağılsız bir baskıdır. Yəni insanın dəyişməsi üçün 100 il yetərli deyil. 200 il də yetərli deyil. Hər hansı bir dəyişikliklər üçün insana daha çox zaman lazımdır. Eksistensial transformasiyanı gerçəkləşdirsin deyə. Bunun nəticəsi nə olur? Məsələn, Qərbdə, Amerikada irqçiliyə qarşı mübarizə başlayırlar, amma irqçilik ölmür, sən demə. Və yaxın günlərdə irqçilik mövzusunda Amerikada olan ixtişaşları xatırlamaq yetər. Hələ də elə filmlər çəkirlər ki, məsələn, Afro-Amerikan insanlara qarşı o kütlənin ümumiyyətlə içərisində olan bir itələmənin mövcud olduğunu görsün. Məsələn, Bright filmi çəkilmişdi bu yaxınlarda. O nədir? Eybəcər bir insanlar götürülür və baş qəhrəman da qara dərli Will Smith oynayır. Yəni mesaj aydın olur ki, eybəcər bir irq ortaya çıxarmaqla qara dərliləri sevdirməyə mi çalışırlar? Yəni ortada problemin olduğu hiss olunur. Mesaj yetərli qədər aydındır. Və eyni zamanda götürsək qadın-kişi münasibətləri də elə düşüblər insanlar üçün ki, dəyişin, uzun minilliklər, qadın-kişi münasibətləri müəyyən bir məcrada gedib, müəyyən bir mədəni çərçivədə gedib. İndi qısa müddətdə istəyirlər ki, insanlar tam dəyişdirsinlər də vərdişlərini, mədəniyyətlərini və bu qısa müddətdə olmur. Qısa müddətdə olmur, günahsız günahkara çevirmək olar insanı ki, baxın, siz dəyişə bilir. Ki, harada dəyişə bilir, kim dəyişə bilir? Heç kim də dəyişə bilmir. Heç o ən inkişaf eləmiş ölkələrin özündə belə konfliktlərdə qadınların əziyyət çəkdiyi hələ də durur. Yəni, statistikaya baxsan, heç Türkiyənin özündən əksik deyil oradakı statistika. Nümunə elə Fransanın özü, İspaniyanın özü. Hə, irqçilik də var, ondan sonra... Ksenofobiya da var,
Heç yerə də getmir. Sadəcə olaraq politkorrektlik bu şeyləri biraz da daha içəriyə sıxışdırmış olur. Və bayaq dediyim kimi insanın identikliyini müəyyən edən dildir. Sənə deyirlər ki, indi artıq sən ingilis dili öyrənəcəksən. Hər yerdə ingilis dili daha çox önə çıxır, populyarlaşır. İnsan identikliyinin təməllərinin birindən məhrum olur. Vaxtilə biz Sovet dövründə biz gənclər, o vaxtın biz gəncləri, biz rusça danışmağı, 2-3 kəlmənin ortasına rusça bir cümlə soxmağı bir gözəllik hesab edirdik. Sanki ətrafımıza, valideynlərimizə göstərdi ki, baxın biz artıq ali irqin nümayəndəsiyik. İndi həmən şeyi gənclərdə ingilis dili ilə münasibətdə görmək olur. Məsələn, Azərbaycanca deyə biləcəyi bir cümləni mütləqa ingiliscə deyir ki, baxın biz daha ali bir irqin nümayəndəsiyik mesajını ötürürlər. Dil dönür, ondan sonra mədəniyyət əvəzinə Netflixlər və Hollywoodlar yeni bir mədəniyyət pompalayırlar sizin şuurunuzu. Kimlik formalaşdırmasını. Təbii, hə. İnam uzun minilliklər insanlar inanclarına bağlıdır. İndi ateistik bir mədəniyyət pompalanır insanların ağıllarına. Nə xristiyan xristianlığını yaşaya bilir, nə müsəlman müsəlmanə buddist buddistliyini yaşaya bilir. Bunun əvəzinə sanki tolerantlıq adı altında ən optimal mədəniyyət olaraq ateizmi şey deyirlər. Yəni sən müsəlman olaraq yaşaya bilmirsən, xristiyan olaraq yaşaya bilmirsən, ancaq ateist olaraq yaşaya bilərsən. Amma ad zaten elə olur ki, sanki bu multikultural bir mühitdir. Elə deyil. İnsanın inancı əlindən gedir, dili əlindən gedir. Vətən konusunda da deyirlər ki, kosmopolitizm zamanıdır. İnsan mobil olmalıdır, bir vətəndən o bir vətənə getməlidir, sən işçi qüvvəsi. Nəticədə insanlar kimliklərindən məhrum olub marjinallaşdırırlar və boz bir kütləyə çevrilir. Yəni, rahatça bir yerini dəyişdirib, başqa bir ölkədə işləyə bilən, işçi qüvvəsinə çevrilə bilən bir... Mən burada bir təhlükə görürəm əslində, bu qərb dəyərlərinin bizə pompalanmasında ki, identikliyi də dağıdırlar. İnsanların identikliyini dağıdırlar və insan kimsəsiz qalır. Asan mıdır identiklikdən məhrum olmaq? Heç asan deyil. İnsan sanki şaxtalı bir havada paltarsız qalmış bir vəziyyətə düşürsən, səni min illər isidən mexanizmlər, sosial-psixoloji mexanizmlər, kimlik duyğuları birdən-birə səni tərk edir, sənin müdafiə duyğunda olmur. Məsələn, Qarabağ üçün ölən gənclər neçə min ilin düşüncəsinə arxalanıb bunu edirlər ki, bura bizim torpaqdır, biz Azərbaycanlıyıq, kosmopolit falan da deyilik və o şəhidlər heç birisi kosmopolit deyil. Yaxşı da bilmirlər. Yaxşı da, çoxsu da heç belə sosial şəbəkələrdə oturan oğlanlar da döyüldülər. Və şəhidlik anlayışı ki, dinin içində ən böyük fəlsəfi şeyini, təməlini tapıbdır. O da oradan gəlir, minilliklərdən gəlir. İndi olmayaydı bu anlayışlar, biz müdafiəsiz qalardıq. Bu, eksistensial müdafiə məsələsidir, kimlik məsələsi. Və mən düşünürəm ki, nə tərsə bunun dərkində olmalıyıq, bunun şuurunda olmalı ki, nə baş verir, hardan bizə nə pompalayırlar və bizim kimliyimizlə nə yapmağa çalışırlar, bizi hansı kimlik üçün hazırlayırlar. Çox insanlar bu barədə düşünmür, amma düşünürəm ki, ziyalılar, filosoflar bu barədə düşünməlidirlər. Sən üçün də bu qərb dəyərlərlə bağlı nə deyirsən? Müşbəm, mən özümdə qərb dəyərlərinin biz problem olduğunu düşünmürəm. Yəni tam samimi söyləyim. Yəni amma mənim düşündüyüm qərb dəyərləri heç də yəni o bizim identikamızı dağıdan, bizi öz identikamızdan məhrum eləyən, bizi özünküləşdirən, bizim öz identikamıza özgələşdirən bir yabancılaşma, o Marksin dediyi yabancılaşma, Hegelin bu özgələşmə anlayışına fərqli olaraq, yəni əgər biz deyək ki, Almanın Mercedesini, Mercedes-Benz markasını, BMW-sini, Porsche-sini sürüb İngiliz telefonlarını, Amerikan iPhone'unu əgər istifadə edirsə, Koreya maşınlarını, Koreyan kondisionerlərini istifadə edirsə, yeyim tərzimiz Avropalı kimi olmağa çalışırıqsa, yəni bu yenə başda dediyimiz kimi, yəni texnologiya alaq kültürü almayaq məsələsi deyil. Əgər texnologiya alırsansa, ən azından onu istifadə edəcək başa sahib olmalısan. Mənim dediyim məhz qərb təhsil sistemidir. Mənim dediyim məhz heç də qərb tərzi ayalı həyat tərzi deyil. Yəni, mən də düşünürəm, bəs haqlısınız. Qərb niyə bizim identikamızı dağıdıb orada bir kosmopolitan dəyərli yatmasa açırız? Çünki biz bu identika ilə idrar olunmuruq.
Bizim çünkü biz öz kimliğimiz var. Biz o kimliğimize, inancımıza sahibiz ve bizim öz kimliğimizin, biz inancımızın bizi idare etmesini istedik. Bu bizim için daha rahattı. Ama qərb bize deyir ki, yok bu doğru değil. Sen McDonald's'a gitmezsen, sen kafeye çayxana gidip orada uşaqlarla damla oynama deyirsən. Gitmezsen McDonald's'a vaxt etmezsen, sen Netflix'te film izlemezsen, sen şebekelerde olmalısan. Niye? Çünkü el olsan biz seni daha rahat idare edilecek. Ama biz indi seni daha rahat idare edilmirik. Sen onların yeni məsələn dağıtmalısan. Dağıtmasan da integraz olabilirsin. Bize integraz olmursan. Mesela deyelim ki bugün Türkiye'nin hem de Avrupa Birliği'ne almaması sebeplerinin biri Türkiye'nin öz dini inancını bu kadar bağlı olmasıdır. Bunlar ise inancından çıkabilmirler. Bu bunun minillerle, min illerle beraber korudukları atasından balaya kesen bir inancdır. Sen ona gel Avrupa Birliği'ne daxil olmasınsa gel inancını el çek. Böyle mümkün değil. Bunlar hem de ondan korkular ki gelecek Türkler bizi o vaxtıyla Avrupalı vampir kral var, Dracula. Dracula da dediği kimi deyir, bir gün deyir bütün dünya Türkleşecek. Deyilsə Avrupa Birliği ondan korkur ki Türkler, bilirsin yani Türkler de Türk şey demektir, yani doğma türmek demektir. Yani Türkler gelsə Avrupa Birliği'ne koşulsa öz inancını getirecek, öz değerlerini getirecek, artık Avrupalı diye bir değer kalmayacak. Yani burası bildiğiniz Avrupa tam olarak Türkleşecek. Türkler burada daha çok nüfus sahibi olacak. Nüfus sahibi olmak hem de söz sahibi olmak demektir. Hem de ses vermek demektir. Bu kimi değerler artık qərb değerlerini üstlenebilir. Bu korku var, bu fobiya var. O yüzden de bir millet üzerinden bir fobiya var. Hem de kimliği üzerinden bir fobiya var. Hem de bir inanç üzerinden. İslamofobiya dediğimiz şey de oradan qərb çıxır. İnanclarından korkurlar. Ona göre de onlar onunla öz bir istediği kimi gidip Hristiyanlar öz gidip kiliselerinde inançlarını hedef edirlər. Heç kim onlara niye inancını hedef edirsən demir. Ama İslam bir məhcud olunda yox, siz teröristsiniz. Böyle bir algı var. Mesela ben öz tezimde qərb değerlerinin Azerbaycan'da bir problem mi yoxsa bir nəticə mi olmasını dəstəkləyəcək bir məlumatı axtarmağa çalışacağım. Var mı böyle bir məlumat? Yani Azerbaycan'da həqiqətən də bir qərb değerleri bir problemdir mi? Yoxsa bir əksine yok, bu gedilən yolun bir sonudur mu? Biz ona getməliyik. Yani deyək ki, sözdə biz qərb dəyərlərindən uzaqlaşırıq. Yani, bilirsiniz, dövlət səviyyəsi biz bunu deyirik. 2019-cu ildə bizdə bunu dedi ağzından. Biz artık qərb dəyərlərindən uzaqlaşırıq. Bizim qərb dəyərlərimiz yoxdur. Biz öz milli mənəvi dəyərlərimizə arxalanmalıyıq. Bəlkə də haqlıdır. Bəlkə də biz dediyimiz məsələlər. O da bilir ki, bizim dəyərlərimizi artık məhv edib, dağıdıb, öz dəyərləri vasitəsilə bizi idarə etməyə çalışırlar. Belki de bu biz bilmemeliyiz, yani bu siyasetdir. Belki de ikinci qara müharibəsinin başlanması için bir 60 metodudur, yöntem idi. Her şey olabilir. Yani benim düşüncem odur ki, eğer burada bir yani Axundovu, Əlbəy Hüseynzadəni, Əhməd Bəy Ağayevi, bizim Azban Xalq Cümhuriyyəti, bilirsiniz bu cümhuriyyət 1918'e qurulan cümhuriyyət məhz qərb tərzi bir modeldir. Məhz ingilis tipli bir parlament idi. Yani bunun baş nazir vardı, bir hükümeti baş nazir idare edirdi. Yani bugün ki bildiğimiz müstəqil azman kimi değildi. Yani bu respublikalı cümhuriyyət değildi. Məhz parlamentli bir cümhuriyyət sistemidir. Orada baş nazir var, hükümet sistemi var. Bu sırf ingilis tipli bir hükümet sistemidir. Və dəyərlər də daha çox qərb dəyərləri üstündə qurulmuşdu. Ama ne oldu? Sovetler geldi, işgal etdi və sovet tipli bir kimlik formalaşma çalışdılar. Sovet insanı deyə bir anlayış formalaşma çalışdılar. Aslında bu da bir modernliyin Rus sayağı bir formasıdır. O da bir qərb tərzi kimlik formasıdır. Bir komuna formasıdır. Ama o da bir qərb tərzi kimlik formasıdır. Heç də şərq kimlik forması deyil o. Şərqin böyle bir kimlik forması yoxdur. Ümumi bir komuna forması, kimlik forması. Aslında sovet insanı anlayışı da özünde bir bugünkü dediğimiz kosmopolitan bir anlayışdır. Aslında bugün Avrupa, Amerika sovetin təcrübə etdiyi sovet insanı kimliğini indi dünya insanı kimliğiyle değiştirməyə, onu bir yeni bir həyat verməyə çalışırlar. Teşekkür ederim Beyrək. Bir ilk yaptık seninle İstanbul'da. İnşallah yine bir başka bir mövzuyla da burada görüşərik. Sənə öz elmi işində uğurlar arzuluyuram. İnanıram ki, maraqlı bir iş yazacaqsan, biz de oxuyarıq onu. Dinləyicilərimizə də sağ ol demək istəyirəm, səbrlə bizə qulaq asdıqları üçün. Sağ olun Müşfin Bəli, mən də bir daha öz səmimi qəlbdən təşəkkür bildirirəm. İlk stüdyanızda məni dəvət etmişsiniz və mənim mövzum sizin üçün maraqlı oldu.
İnanıram bizi dinleyiciler için de bu mevzu maraqlı olacak. Eğer onlar beğenseler, yani onlar için maraqlı olsa ve her hansı bir sualları olsa Müşmin Bəlim kanalının altından yorum yazabilirler. Evet.